Azərbaycan ordusu bugünə kimi beynəlxalq arenada kifayət qədər rola və təsirə malik idi. Əskərlərimiz dəfələrlə sülhməramlı missiyaların tərkibində antiterror əməliyyatlarında nümunəvi iştirak edib. Ərazi bütövlüyümüzü öz gücümüzə bərpa etməyimiz bu münasibətə bir qədər də təsir etmiş oldu. Bundan sonra ordumuz regionda və bilavasitə beynəlxalq sistemdə tamam fərqli və aktiv xarakterdə tanınacaq. Azərbaycan ordusu cəmi 44 gün ərzində şanlı tarix yazdı. Torpaqlarımız erməni işğalçılarından təmizləndi. Bu qələbə ölkəmizin, xüsusən ordumuzun regiondakı nüfuzunu, statusunu bir daha bütün dünyaya ispat etdi. Təbii ki, Azərbaycan silahlı qüvvələri müstəqilliyimizdən bəri və o cümlədən müstəqilliyimizdən əvvəlki dönəmlərdə də müqayisədə bu bizim ilk zəfərimizdir. Və bu zəfər ancaq və ancaq Azərbaycan silahlı qüvvələrinin mövcud olan statusunu, ki, qüvvə nisbətində regionda artıq sözünü deyən bir silahlı qüvvə halına gətirmişdir. Ekspertlər bildirir ki, ordumuzun sülhə məcbur etmə missiyası uğurla tamamlandıqdan sonra növbəti mərhələ öz silahlarını istehsal və istifadə etməkdir ki, qarşıya qoyulan bu məqsədə də tez bir zamanda çatılacağı gözlənilir. Artıq biz yeni texnoloji vasitələri istehsal etmə yönümlü də düşünməliyik. Bundan əlavə olaraq, ümumi müştərək fəaliyyətlərdə, beynəlxalq fəaliyyətlərdə iştirak etmək, beynəlxalq əməliyyatlarda iştirak etmək, beynəlxalq terrorizm əleyhinə xüsusən də konfliktlərdə və proseslərdə iştirak etmək, qabiliyyətli olmaq. Hal-hazırda azad etdiyimiz ərazilərdə qalan erməni terrorçularının təmizlənməsi prosesi gedir ki, Azərbaycan ordusu bunun da öhdəsindən layiqincə gəlir. Hərbi ekspert Ruslan İmanquliyev bildirdi ki, bu proseslər bizim növbəti mərhələyə doğru inkişaf etməyimizi təmin edəcək. Kamal Hüseynli, Sənan Kərimli, Space.